Ermənistanın zəlzələyə görə yardım göndərməsini təqdir edən Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu, Ermənistan Xarici İşlər Naziri ilə görüşdən sonra keçirilən mətbuat konfransında bildirib ki, bu çətin günümüzdə Ermənistan insanımıza dostluq əli uzatdı, həmrəylik və əməkdaşlıq nümayiş etdirdi. Cavab olaraq Ararat Mirzoyan deyib ki, bu çətin anda Türkiyədə olaraq bir daha bölgədə sülh qurmaq məsələsində və Türkiyə ilə münasibətlərin tam normallaşması, diplomatik əlaqələrin qurulması və sərhədin tam açılmasına Ermənistan Respublikasının hazır olduğunu və istəyini bir daha təsdiqləmək istərdim. Çavuşoğlu erməni axtarış xilas etmə dəstəsinin kiçik bir qızı və qadını xilas etdiyini qeyd edərək onlara təşəkkür edib və deyib ki, həmkarı Ararat Mirzoyan yenə də yardım göndərəcəklərini söyləyib. Çavuşoğlu sərhədlərin açılma ehtimalından da danışıb. Göründüyü kimi iki ölkənin arasında uzun müddət bağlı olan sərhədin açılması ilə bağlı müsbət impulslar verilir. Bu mövzu ilə bağlı aparılan müzakirələrin mahiyyətinin tam şəkildə açıqlamasına görəsən ehtiyac var mı? Söylənən fikirlərlə bağlı Milli Dirçəliş Hərəkatı Partiyasının sədri Fərəc Quliyev Bakı xəbərə açıqlamasında bildirib ki, fors major vəziyyətində belə bir qərar qəbul olundu ki, bu da zəlzələ ilə bağlıdır. Təbii ki, belə bir vəziyyət olmasaydı, biz çox istəyərdik ki, Azərbaycanın şərtləri qəbul olunandan sonra Ermənistanla Türkiyə arasında sərhədlər açılsın. Sadəcə Ermənistan hakimiyyətinin əlinə bir bəhanə düşüb. Artıq sərhədlər açılıb. Zəngəzur dəhlizinin bağlı qalmasında əslində Qərb də Ermənistanda maraqlı deyil. Sadəcə olaraq Qərb istəyərdi ki, Zəngəzur dəhlizi Rusiya bölgədən çıxandan sonra açılsın. Ona görə də Qərb daha çox Ermənistana dəstək vererek çalışır ki, Avropa Birliyinin ordusu Fransızlar bölgəyə gəlsin ki, Ruslar çıxandan sonra dəhlizə onlar özləri nəzarət etsinlər. Çünki indiki halda dəhliz işə düşsə, sərhəddə Ruslar nəzarət edəcək. Qərb dəhlizin Rusiyanın nəzarəti olmadan açılmasında maraqlıdır. Bəs seçim necə olmalıdır? Zəngəzur dəhlizinin açılmasında iqtisadi gəlir yoxsa açılmamasında siyasi gəlir üstün götürülməlidir? Hesab edirəm ki, Türkiyə siyasətində Azərbaycanı pis vəziyyətdə qoymaq düşüncəsi ilə bağlı bir davranış ola bilməz. Çox güman ki, pərdə arxasında əvvəlki tələblərin də hissə-hissə həyata keçirilməsi durur. Yenə də deyirəm, hakimiyyətin əlinə biraz da ictimai rəylə oynamaq üçün imkan düşüb. Əlbəttə, bütün hallarda biz tam açıq müstəvidə tələblərimizin qəbul olunmasından sonra yolların açılmasını daha doğru hesab edirik. Lakin fors major vəziyyəti yarandığından yaranmış durumdan bu gün istifadə edilməsini də normal mən qəbul edirəm. Bu arada söylənən mövzuya Ermənistan mətbuatının yanaşması da diqqət çəkir. Belə ki, Rus Arminfo Ermənistan Türkiyəni Azərbaycandan ayırır. Öz köynəyin bədənə daha yaxındır başlıqlı yazıda qeyd edir ki, Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan fevralın 14-də jurnalistlərə bildirib ki, Ermənistan hər an Türkiyə ilə sərhəddi açmağa hazırdır. Lakin Türkiyədən bu barədə hələlik heç bir açıqlama yoxdur. Nver Munaçakanyanla Bir Gün proqramının qonağı olan politoloq Konstantin Kalaçi qeyd edib ki, Ermənistanın bu məsələdə mövqeyi doğrudur və onu da əlavə edib ki, Ermənistan üçün Türkiyə ilə Azərbaycanın bir yerdə olması qətiyyən sərfəli deyil və bu yanlışdır. Nver Munaçakanyanla Bir Gün verilişində Kalaçev onu da qeyd edib ki, Ermənistan bütün vasitələrə əl atmaqla ona nail olmalıdır ki, Türkiyə ilə Azərbaycan gələcəkdə bir yerdə olmasın. Ekspert bir çox oxşarlıqlar və ortaq maraqlar fonunda problemlərə yanaşma tərzində Türkiyə ilə Azərbaycan arasında fərqlərin olduğunu da vurğulayıb.